Şirvanşəhər polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz olaraq silah və döyüş sursatları saxlayan şəxslərin saxlanılaraq məsuliyyətə cəlb olunmaları istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Doğru TV-yə verilən məlumata görə, şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini əvvəllər məhkum olunmuş Gündüz Novruzov saxlanılıb. Şöbə əməkdaşları tərəfindən həmin şəxsə məxsus Porsche Cayenne markalı avtomobilə keçirilən baxış zamanı nəqliyyat vasitəsində 1 ədəd avtomat, 1 ədəd patron darağı və 2 ədəd patron aşkar edilərək götürülüb. Gündüz Novruzov izahatında silah və sursatı bir müddət əvvəl şəhər ərazisində tapdığını və qanunsuz olaraq saxladığını bildirib. Faktla bağlı Şirvan polis şöbəsində araşdırmalar davam etdirilir. 2 ədəd patron, 1 mağazin, bir də Kalaşnikov markalı qundağa qatdırılan avtomat. Şirvan şəhərində yaşayıram. 2 dəfə məhkumluğum olub ölümdən narkotiklə əlaqəli. Evdən çıxanda öz maşınımla polis əməkdaşları tərəfindən saxlanıldım. Onlar dedilər ki, sizin maşında bir silah var, ondan əlaqəli məyyən şöbəyə götürdülər. Maşında axtarış oldu və maşından avtomat bir darağı, bir də iki dər patron çıxdı.